أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي قال الحكيم في محكم كتابه الكريم أعوذ بالله من الشيطان اللعين الرجيم إن الله وملائكته يصلون على النبي يا أيها الذين آمنوا صلوا عليه وسلموا تسليما اللهم صل على محمد Allah'ın salamı olsun siz əziz, dəyərli, möhtərəm, böylərmə, əzizlərmə, seyyidlərmə, ümumən səsimizi eşidən, bizi izləyən, dinləyən atalarıma, analarıma, bacılarıma, qardaşlarıma Allahdan diləyək, Allah bu əzalı cüməni bizlər üçün cümənin dəyərini qiymətini bilən kəslərdən qərar versin inşallah. Cümə günü hər dəfə bunu təkrarlayırıq. Hədislərdən əldə etdiyimiz kəlamlar, ifadələrdir ki, Seyyidül Əyyamdır. Günlərin ağasıdır. Həftə günləri içərisində günəşin üzərinə düşdüyü ən xeyirli, ən bərəkətli, ən nurani bir gündür. Bir gündür ki, Qur'ana və hədislərə istinad etdikdə sonuncu vəd olunmuş imamımızın gəliş günüdür. O gün ki, yer üzəri haqsızlıqla, ədalətsizliklə, zülümlə, kinlə, küdurətlə, nifrətlə, davilə, dalaşla büsbütün idarə olunduğu və əhatə olunduğu bir vaxtda gəlişi ilə zülmü aradan aparıb, sülhü əmniyyəti, haqsızlığı aradan aparıb, haqqı, ədalətsizliyi isə aradan aparıb, ədaləti yer üzərində bərqərar edəcək şəxsiyyətin gəliş günüdür. Allah o günü görməyi hər birimizə nəsib eləsin. Amin. Əgər ömrümüz vəfa qalmazsa, dünya fani, ölüm ani, qalan hani? O qədər ani ölümlər baş verir, o qədər xəyallar, arzular qururuq, amma nə xəyalımıza çatırıq, nə arzumuza çatırıq. Əgər həmin günü görməyi ömrümüzdən bizə Allah vəfa qılmazsa, yaşadığımız bu qısa ömürdə, müddətdə boynumuza düşən, üzərimizdə olan vəzifələri icra edən bəndələrindən qərar versin inşallah. Bugün bildiyimiz kimi Səfər ayının 23-üdür. Təqribən 4 və ya 5 gündən sonra Peyğəmbərimizin Əşrəfi kainat, əfzəli məxluqat Muhammed el-Mustafa sallallahu aleyhi ve alihi ve sellem sonuncu peyğəmbərimizin rehlətidir. Səfər ayının 28-i peyğəmbərimizlə Behiş cavanlarının ağası olan məscidimizdə adına olan ikinci imamımız İmam Həsən əleyhissalamın şəhadət günləridir. Və bir gün sonra və ya səfərin axırı 30 olarsa 2 gün sonra Samunül Hücəc 8-ci imamımız İmam Rıza əleyhissalamın şəhadət günüdür. Növbəti cümiyə Peyğəmbərimizin şəhadəti keçmiş olur deyə qərara gəldik bu cümə kainatın ən qiymətlisi, ən dəyərlisi, ən üstünü olan şəxsiyyət haqqında Qur'an-ı Kerimdə olan bir neçə ayət-i şərifələri və hədislərdən haqqında danışaraq bugünkü söhbətimizi Peyğəmbərimizin rəhləti ilə, dünyasını köç etməsi ilə, şəhadəti ilə bağlı
mövzumuz olsun. İlk olarak sözüme Kur'an-ı Kerim'in mübarek Ahzab suresinin 56. ayesi ilə ki, hər namazdan sonra salavat ayesi deyirlər buna. Onunla başlayıram. Çünkü Peygamberimizin necə bir ali şəxsiyyət, ali cənab olması məhz ilə bu ayədə də öz əksini tapmış. İnna Allah və mələikətəhu. Həqiqətən doğrudan da Allah və onun mələkləri. Yusalluna alennəbi. Peyğəmbərinə, sonuncu Peyğəmbərimizə salavat göndərir. Ya eyyühellezine amenu. Ey iman gətirən insanlar. Sallu aleyhi. Salavat göndərin Peyğəmbərə və səllimu təslima və onu salamlayın. Salavat zikridir. Bu ayəti şərifiyə salavat ayəsi ona görə deyirlər ki, bu ayədə Allah və onun mələklərinin Peyğəmbərə salavat çəkdiyini Uca Rəbbimiz buyurur. Yəni, Peyğəmbərimiz elə bir ali məqama yüksəlmiş ki, Allah özü və mələkləri Peyğəmbərə nə edir? Salavat və salam ərz edir, söylüyür. O səbəbdən Peyğəmbərimizin biz qısaca həyatı haqqında, şəxsiyyəti haqqında danışmış olsa, bildiyimiz kimi Rəbiüləvvəl ayının 17-si cümə günü milad təqvimi ilə 571-ci ildə Peyğəmbərimiz Məkkə-i Müəzzəmədə, Məkkə şəhərində dünyaya göz açıb və Peyğəmbərlik müddəti bildiyimiz kimi 23 il olub, 40 yaşında Peyğəmbərliyə çatıb, 23 ildə Peyğəmbərlik müddəti, ömrü isə 63 il. Səfər ayının 28-i, bəli. Hicrətin isə 11-ci ili, yəni 23 ilin 13 ilini Məkkədə, 10 ilini isə Mədini Münəvvərədə Peyğəmbərlik edib və elə Mədinə şəhərində də dünyasını dəyişib. Peyğəmbərimizin, İslam Peyğəmbərinin şəxsiyyəti və onun İslam üçün etdiyi insanları dinə dəvəti uğrunda çəkdiyi əziyyəti heç bir Peyğəmbərlə müqayisə eləmək olmaz. Niyə etmək olmaz? Bir neçə dəlil və sübutlarla Qurani Kərimin ayət şərifələrinə istinad edərək bu sözü qeyd edirəm. Bildiyimiz kimi, Allah dostlarının həmişə imtihanları böyük olub. Allaha yaxın olan insanların imanları nə qədər artırsa, sınaqları bir o qədər çoxalır. Baxsaq, peyğəmbərlərə, məsum imamlara, bəzən kimisinin ən aziz insana olan canıdırsa, canı ilə imtihan olunub. Bəzilərini görürsən, övladı ilə imtihan. Bunlar insan üçün dəyərlərdir. Əvəz edilməz dəyərlərdir. Bəzən isə ailəsi ilə, xanımı ilə sınağa çəkilib. Yəni, bir sözlə Allah dostları bu dünyada sınaqdadır. Bəzən elə möminlər, qardaşlar var, deyir, məsələn, biri heç nə Allahı tanıyır, nə heç ona himmət, diqqət göstərir, nə bilim, işi də yolundadır, öz axarındadır. Amma mən namazımı da vaxtında qıllam, amma sıxıntım var, ruzimdə sıxıntı yaşayıram, ailəmdə problemlə və s. Bəzən Allah onu tanımayanların bu dünyasında onların bütün istəklərini, arzularını həyata keçirir ki, qiyamət günü söyləsin, ax sənə nə verməmişdim, sənin mənə ibadət etmən üçün mani nə idi? Sözün həqiqi mənasında bu həyat düşündüyümüzdən də qısadır. Allah insanı pis dostdan, xanımları pis rəfiqələrdən qorusun. İnsanın düşdüyü mühit hər bir insanın həyatında bir boşluq olur.
müxtəlif yaşda ola bilər. Birində cavan erkən yaşlarında ola bilər. Bu həm subaya aiddir, həm evli olanlara aiddir. Hərənin bir boşluq bir vaxtı olur. Əgər həmin o boş vaxtında sən bir mürşid, sənə yol göstərən, əlindən tutub səni zülmətdən, qaranlıqdan, bataqlıqdan çıxardıb nura aparan birinə rast gəlmiş olsan, sənin dünyovu da, ahirətü də abad eləyər. Allah qorusun o gündən ki, gənclərimizi, cavanlarımızı, qadın və kişilərimizi bugün cəsarət olmasaydı mən bu sözü Allah böyülü kimi qəbul eləməsin, mən bunu deyərdim ki, bəzən günümüzdəki bu acınacaqlı ölüm hadisələri bəlkə təbii əcəllə ölümü aşır, üstələyir. Bu ağ ölüm adlandırılan bu narkomaniya cavanlarımızı məhv eləyib. Qadınlı, kişili insanları insanlıqlarından təcrid eləyib. İnsanların iradələrinin zəifliyindən və ya o düşdüyü boşluqda bunu etsən, unudarsan, heç nəyi fikirləşməzsən deyə fikri ilə sanki ilkin mərhələdə ona əl tutmuş, yaxşılıq etmiş, can göstərmiş deyə özünü o cür təqdim eləyir, amma gerisi də hər birimizə bəlli. Artıq o xəstəliyə yoluxduqdan sonra artıq şam təki əlində fanarla həmin ilkin mərhələdə bunu yol göstərəni hesab etdiyi insanı axtarmağa başlayır. Peyğəmbərimiz məhz bəşəriyyətin, insaniyyətin bir-birini öldürdüyü bir anda zühur etmiş. O zaman ki, insanlar arasında ölüm, anarxiya, bir-birini aşağılama, tayfaların bir-biri ilə qırğını, qohumluq əlaqələrinin kəsildiyi bir an, üstəlik qız uşaqlarını özlərinə ar bildikləri və diri-diri atalar öz qızlarını torpağa gömdüyü bir halda Peyğəmbər elə bir insanların, elə bir cəmiyyətin, azğın bir cəmiyyətin içərisindən çıxır və İslam modelini ortaya qoyaraq zamanında qız xar başaşağılıqdır deyə diri-diri gömdükləri halda İslamın təməl prinsiplərindən əgər bir nəfər üç qız övladı atası və ya anası olmuş olsa behişt əhli olar, behişti qazanmış deyə İslam modelini ortaya qoydu. Odur ki, Peyğəmbərin İslam uğrunda çəkdiyi əziyyətləri əstəğfurullah, mən nəkariyəm, heç müqayisə edilməz, ha? Peyğəmbərlərlə müqayisə etmək olmur. Əgər baxsaq, ümumbəşəri peyğəmbərlərdən biri kim olub? Ululəzm şəriyə sahibi olardan biri Həzrəti Nuh əleyhissalam. Ta ən uzun ömürlü insanlardan da Quran-ı Kərimi Ənbiya surəsi 114 səhv etməsəm, ya 14 ayənin rəqəmini səhv etdim, ayə bu cürdür ki, وَلَقَدْ اَرْسَلْنَا نُوحًا اِلَى قَوْمِهِ Ənkəbut surəsi, Hörümçək surəsi. وَلَقَدْ اَرْسَلْنَا نُوحًا اِلَى قَوْمِهِ فَلَبِسَ ف۪يهِمْ اِلَّا خَمْس۪ينَ مِنْ اَلْفِ عَمْ فَأَخَذَهُمُ الطُّوفَانُ Buyurur ki, biz Həzrət-i Nuhu öz qövmünə 1000 ildən 50 il az, yəni 950 il peyğəmbər olaraq yolladıq. فَأَخَذَهُمُ الطُّوفَانُ 950 ildən sonra 950 ildən sonra tufan hadisəsi, o gəmi hadisəsi baş verdi. O ki, səhrada gəmini düzəldəndə Həzrət-i Nuh'a gülürdülər ki, bu səhranın ortasında bu gəmiyə nə gərək, nə ehtiyac. İmam Cəfər Sadıq əleyhissalamdan Tarixi Məhəllatı İsfahani və Qəsəsül Ənbiya Mərhum Əllamə Məclisinin bu üç tarixi mötəbər mənbə kitablarda oxuduğum tarixə əsasən İmam Cəfər Sadıq əleyhissalamdan Ravi Həzrəti Adəmdən
ta sonuncu peyğəmbərə qədər Qurani Kərimdə 25 3-də işarətlə 28 bəziləri 29 deyə peyğəmbərin adının keçdiyi Quranda təsbitini tapıb. Həzrəti Adəmdən başlayır peyğəmbərlərin yaşını xəbər almağa. Həzrəti Adəm 930 il, oğlu Şiis 950 sayır. Həzrəti Nuh əleyhissalama çatanda buyurur 2450 il. Yəni Quranda 1000 ildən 50 il, az 950 il onun risalət peyğəmbərlik müddətidir. Necə ki sonuncu peyğəmbərimizin 63 il ömrü olub, amma neçə il peyğəmbərlik eləyib? Ölənlər üz behişliyi. Bəli, 23 il. 2450 il, 2500 bəzi tarixlər bizə o yaşın düşüncəsi düşünməyi uzaqdır, ha? Allah heç kimə dərd, bəla, qəm, qüssə, möhnət göstərməsin. Amma bəzən insan və kəfə billahi şəhidə bu sözümün səmmiyyətinə Allah şahidimdir. Allah bütün sıxıntılarımızı öz qüdrəti ilə, əzəməti ilə aradan aparsın. Amma bəzən insan müəyyən çətinliklərlə qarşılaşır. O qəlb durmur, dayanmır, Allahın qüdrətidir də, o bəşərin əlində deyir. Yəni, biz fail muxtar olsaq da ixtiyar sahibi, əməllərimizdə ixtiyar sahibiyik. Məsələn, mən bu günləri cümiyə gələ də bilərdim, gəlməyib əziz dostlarımdan, qardaşlarımdan, yoldaşlarımdan birindən xahiş edərdim, cəmaat namazını qıldırıb, Allahın kəlamlarını elə mən dediyimdən, mən deyəndən də yaxşı, gözəl fəsahətli, bəlağətli sizə deyərdi. Yəni, bugün sən cümiyə bura gələ də bilərdin, deyərdin elə evdə qılım, gələn cüm. Yəni, biz əməllərimizdə ixtiyar sahibiyik. Amma damarımızda axan qanlardan alıb verdiyimiz nəfəslərdə biz ixtiyar sahibi deyirik. Mən nəfəsimi durdurum, deyim, ürək öz fəaliyyətini dayandırsın, bu mənim əlimdə deyil. Yəni, o hissəsi bizim ixtiyarımızda deyil. Amma bəzi hadisələrlə insan rastlaşır, düşünəndə ki, elə ümmətin qısa yaradılış sivilizasiyasında Həzrəti Adəmdən bugünə qədər ümmətlər içərisində ən az ömürlü bizim ümmətdir. Orta hesabla ümmətin yaşı 60-dır. 60-ın üstü də var, aşağısı da, amma ortalama ümmətin ömrü 60-dır. Civarındadır. Əgər o 90-larda, əvvəllərdə 80-90 idisə, indi Allah axsaqqallarımıza şərəf və ləyaqət daşıyıcısı olan atalarıma, babalarıma, bizi izləyən, dinləyən analarıma, nənələrimə bərəkətli ömür versin. Amma bir insanın bu günləri acı həqiqət ölüm xəbərini alanda, təbii biz günümüzdə neçəsi ilə də eşidirik, qarşılaşırıq işimizlə əlaqədar. İnan, əksəriyyəti ilə 60, 65, 67, 63, yəni 60-ın üstü olanda insanlar deyir, daha nə yaşamalı? Gününü görüb, dövranını sürüb. Yəni, bəzən insan o qədər hadisələrlə qarşılaşır. Təsəlli bu olur ki, ömür qısadır. Əgər uzun olmuş olsaydı, insan ürəyi ona tab etməzdi, dözə bilməzdi. Amma Peyğəmbər gör, nə qədər böyük ruhiyyəyə səbəb olub. Həzrəti Nuh nümunələr gətirirən Peyğəmbərin şəxsiyyətinin, zərfiyyətinin, ruhiyyəsinin böyüklüyünə. O ki, istihza eləyirdilər, gülürdülər, hətta oğlu Kənan atası Həzrəti Nuh'a iman gətirmədi. Çox ağırdı, ha? Allah heç bir mənəviyyat daşıyıcısı olan şəxsiyyətləri ailəsi ilə, övladı ilə imtihana, sınağa çəkməsin. Çox ağırdır, çox ağırdır. Həzrəti Nuh insanları dəvət edir. Təsəvvür edin, 950 il sərasər Allaha dəvət edib. Allahı şahid tuturam, bunu bilmirəm üçüncü, yəni neçənci dəfəmdə danışıram. Hər danışanda bu hadisə mənim iç dünyamı lərziyə gətirir. Buna görə ki, 950 il təbliğ eləyəsən, İmam Cəfər Sadiq əleyhissalam buyurur, cəmi cümlətanı 9 nəfər ona inanmışdı. 950 ilə insan düşünəndə heyrətə gəlir ki, Allah, bu hələ yaş nə yaşdır? Sən
Yani əsrə bir nəfər düşür də, əsrə bir nəfər. Yani 100 il danışasan, 100 ilin başında bir nəfər deyək ki, sən düz deyirsən. Yani adam ölmürsə, ürəyi partlamırsa, bu Allah'ın əzəmətidir, Allah'ın ona verdiği ruhiyyəsin. Övladımıza bir dəfə bir söz deyir, ikinci dəfə baxmayanda, indi kimi kəm hövsələdi şirliyinə, kimi sözlə. Bəzən görürsən ki, bir 5 ilin, 3 ilin başında ailə, övlad əməlliyəməyində deyirsən, sən adda mənim oğlum yoxdur, qızım yoxdur, nə bilim ailəni boşayırsam. Amma 950 il təbliğ edəsən, sonda 9 nəfər deyək ki, elə sən dediyi mən də deyirəm. Sən deyənlə mən də razıyam. Çox ağırdır. İş o yerə gəldi, çatdı ki, Həzrəti Nuh'a çox məsxər elədilər. Oğlu Kənan, deyən vaxtımı çox getdi, mən çox danışdımsa, haqqızı həlal edin, istəyirəm bu sözlərlə Peyğəmbərin nə çəkdiyini izah edeyim. O necə bir ali şəxsiyyət olub, necə ruha sahib olub, necə əziyyətlərə qatlaşıb. Həzrəti Nuh'un oğlu o an idi ki, ata, düzdür ananın zəhmətləri övladın dünyaya gəlməsində, amma maddi sosial məsələlərdə gecəsini gündüzünə qatan atadır. Bəzən görürsən bilir haramdır, amma halalını haramına qatır ki, balam cərgədən geri qalmasın, o yaxşı olsun. Bəzən işində bilə-bilə yalan danışır, o ailə, övlad yaxşı olsun. Amma sonda görürsən ki, nə ailə, nə övlad heç ona da sahib çıxmır. Mən bu hadisələri yana-yana, Allah şahidimdir ki, içimdə o narahatlığımı olduğu kimi büruzə verməyib, özümü sıxaraq bəzi hadisələrlə ki, mən elə yaşlılardan, bura üst tutub gələnlərdən qarşılaşmışam. Yəni, kitabdakılarını yox, elə adam gördüklərini elə yaşamaqla və danışmaqla İnsanların necə bu fani dünyada o vəfasızlığının sübutu kimi görmək olar. Həzrəti Nuh əleyhissalam hələ də ümidini üzmür. Cəmiyə minənlər minib, oğlu hələ də kənarlaşır. O Cədyi dağı, hündür bir dağ idi. Dedi, mən çıxacam dağın başına, su bura qədər qalmaz. Amma Həzrəti Nuh oğludur da. Sən oğlu nə qədər asılsın, desin, sən odda mənim oğlum yoxdur. Eşitsən ki, küçələrdə qalıb düşüb pis vəziyyətdə, hamıdan qabaq gecə yata bilməyib, özün gedəcəksən onun sorağına. Bu, valideynin ürəyi övlad üçün həmişə əsir, həmişə yanır. Həzrəti Nuh övladı idi deyə cəmi hələ də minmə şansı vardı, baxır. Amma o an idi ki, ta artıq İnanmadıqda uca Rəbbimiz buyurdu ki, İnnəhu leysə min əhlik. Daha o səndən döyür, sənin ailəndən döyür. Və Həzrəti Nuh'a hələ də istehza məsxərə edirdilər. Həzrəti Nuh dözə bilmədi, orada bir dua elədi, bəd bir dua elədi. Mübarək bu söz, dediyim bu kəlam Qəsəs-i Qur'an-ı Məcid kitabında 73-cü səhifədədir. Dua elədi ki, Rəbbi, la təzər aləl ərzi minəl kafirinə dəyyara. Allah, yer üzərində bu kafirlərdən bir nəfər belə saxlama. Hamısını həlak elə. Artıq dözənmədi. Bəddua elədi. Başqa peyğəmbərlər, Həzrəti Yunus əleyhissalamı bilirsiniz də, Yunusiyyə zikri də var. Subhanəkə inni kuntu minə zalimin fəstəcəbnə ləhu və nəcəynəhu minəl qəm ta ayən ardı var. O qövmü ona etdiyi əziyyətlərə dözə bilməyib, bəd dua eləyir, çıxır böyük bir nəhəng balığın qarnında, orada peşman olur. Allah məni bağışda, mən zülm elədim, nəfsimə uydum. Amma qaydanda baxır, görür ki, qövmü də yerində, cəmaat da yerində. Məlum olur ki, bu çıxandan sonra bunun çıxması ilə peşman olublar, tövbə eləyiblər. Allah hər həmin rahimindir, tövbə qapısı açıqdır, bağışlayıb və s. Amma bunların hamısını keçirəm,
Vaxtımız çox keçdi. İstəyirəm sonuncu peyğəmbərimizə gələk. Sonuncu peyğəmbərimiz İslam peyğəmbəri bir vaxt ki Ütbə ibn Əbi Vəqqas, Allah bütün zalimlərə lənət eləsin, daş atdı peyğəmbərin dodağına dəydi, dodağı yaralandı. Digər hədislərdə varımızdır, Uhud müharibəsində daşla peyğəmbərin alnını yardılar. Ox, nizə, xəncər, yaralar vurdular bədəninə. O alnından axan qan Ağa Rəsulullahın, peyğəmbərin əfzəli kainat, əşrəfi məxluqat, yaradılışın ən üstünü Ləvləkə ləvləkə ləmə xələqtül əflak Allah haqqında buyurur ki, ya Peyğəmbər, səni yaratmasaydım, heç nəyə yaratmazdım. Yəni, illət-i vücud-i kovni kaina. Bu, yaradılış sisteminin, varlıq aləminin yaranma səbəbkarı olan şəxsiyyətin vururlar alnından daş, qan axır saqqalına, üzünə, çənəsindən hədisdə varımızdır. Qan axmaq istəyəndə Həzrət ovcuna yığır qanını. Yanında olanlar soruşur ki, bu qanı niyə əlüyə yığırsan ovcuğa? Deyir, əgər qanım yerə tökülsə, Allah yer əhlinə əzab göndərər. İstəmirəm yer əhlinə Allah bəla göndərə. Gör, nə qədər alişə. Ardıcə qan axa-axa bu dualarıdır Peyğəmbər. Allahümme qfirli qovmi, fəinnəhum la yələmunə haqqi. Allah mənim qövmümü bağışda. Bu cəmatı bağışda, bunlar məni tanımır. Tanısaydılar, mənə qarşı belə eləməzdilər. Allah bunların günahından keç. Gör, insan nə qədər ruhiyyəyə, zərfiyyətə. Nizə ilə, xəncər ilə yara vururlar. Alnı, dodağı daşla yaradan qan axır. Amma yenə o anda ümməti fikirləşir. Allahümme qfirli qovmi. فَإِنَّهُمْ لَا يَعْلَمُونَ حَقِّي Allah mənim ümmətimi bağışda. Onlar bilmirlər. Bilseydilər bu günahı eləməzdilər. Gör, nə qədər əzəmətdir. Necə bir sözün həqiqi mənasında ruhiyyəyə sahib olan bir şəxsiyyət olub. Amma hansı birimizi gəlin etiraf eləyək. Dinin təbliğinə görə başımızı daşla yarıblar, alnımıza daş vurublar, ağzımızı daşla vurub qanadıblar. Bir dəfə deyirsən, ikinci dəfə sənə sifət eləyəndə heç vurmayanda, ha? Deyirsən, ondan mənə nə? Niyə deyim? Amma gör, Peyğəmbər bunları eləməyib, ha? Peyğəmbər balası İmam Hüseyn əleyhissalam buyurdu, əgər cəddim Rəsulullahın dini mənim və mənim balalarımın şəhadəti ilə, ailəmin, övladlarımın şəhadəti ilə diri qalacaq, ayaqda qalacaqsa, ey qılıncılar, doğruyun məni, kəsün məni, məni doğruyun ta ki cəddim Rəsulullahın dini ayaq üstə qalsın, diri qalsın. Yəni, bu dinin bizə gəlib çatmasında onların əziyyətini unudub, istədiyimiz günahı edən insan necə vicdanına, necə şərəf və ləyaqətinə bunu sığışdıra bilər, qəbul edə bilər? Odur ki, Peyğəmbərimizin əxlaqı ilə bağlı sözlər, kəlamlar çoxdur. Mən son olaraq, son ana bir neçə kəlmə ilə sözümü bitirim. Allah nəsib eləsə bu günləri ilə Peyğəmbərin əxlaqı və insanları dinə dəvəti haqqında danışacaq. O an idi ki, artıq Peyğəmbərimiz dünyala vidalaşma anı gəldi. 63 ilin zəhməti, əziyyəti artıq dünyala vidalaşma anı idi. Hər bir şeyin ayrılığı insana çətindir. Peyğəmbər kimi şəxsiyyət ömrünü ümmətə fəda verdi. Amma yatağında ikən qızı Zəhra salamullahi əleyhə, Fatimi Zəhra salamullahi əleyhə ta Peyğəmbərin ailədən varı yoxu qalanı bir dənə qızı Zəhra idi də. İki oğlu, qızları, dünyasını dəyişmişdi. Allah o qız övladlarımızı xoşbəxt eləsin. Heç zaman onları həyatda qəlbi qırıq,
həyatdan küstürəcək hadisələr nə cəmiyyət, nə də ata anaları tərəfindən onlara yaşatmasın heç vaxt. Peyğəmbərimiz qızı Zəhra salamullahı əleyhayı çox istəyərdi. Hətta əziz deyəndə deyərdi Ummu Əbiha, atasının anası. Yəni, öz anası təki xanım Zəhra salamullahı əleyhanı qəbul edərdi. Qızı Zəhra salamullahı əleyha atasının o yataqdakı o halını görür, çox narahat olur. Orada bir Əmirül Müminin Əli əleyhissalamın Peyğəmbərə oxuduğu şeiri xanım Zəhra oxuyur ki, Və əbiyəzu yüstəsqəl qəmamı bivəçihi simalül yətama ismətun lil əramil. Məzmunu budur ki, ey o nurani çöhrə ki, onun üzünü görəndə insanların bütün qəmi qüssəsi yaddan çıxar. Allah dostlarına Allah bu xüsusiyyəti verib ki, nə qədər çətinliyin olsa, ona baxanda, ondan danışanda içüvə bir rahatlıq gələr. Ey o nur ki, onu görəndə insanların bütün qəmi, qüssəsi unudular. Ey yetimlərin pənahı, sənin adın gələn yerdə qəlblərinə fərəh gələr. Məzmunu budur. Bunu oxuyanda Peyğəmbərimiz qızı Zəhra salamullahi əleyhaya buyurdu ki, qızım Zəhra, bu şeirin əvəzinə bu ayəti şərifəni oxu ki, Və mə Muhammedun illə rəsulun qəd xələt min qəblihur rüsul. Muhammed sallallahu aleyhi və alihi və səlləm də özündən öncəki peyğəmbərlər necə gəlib gedib, o da gəlib gedər. Yəni, istəyirdi qızına deyə ki, qızım, daha mən geri qayıtmaram. Ta atın peyğəmbərin də artıq gediş vaxtıdır. Əfəyim mağulta əv qutilə ölsə və ya öldürülsə, ayənin davamı ilə işim yox. Bu ayəni oxuyanda tarix yazarlar yazır, fəbəkət təvilən. Xanım Zəhra salamullahi əleyhə bildi ki, daha atası ilə ayrılıq anıdır. Bu gedişin qaydışı yox, bu səfərin bir də qaydışı yox. Fəbəkət təvilə çox uzun bir ağladı, Fəumə iləyhə biddünüv min. Peyğəmbərimiz işarə elədi qızı Zəhraya ki, qızım, yaxın gəl. Artıq danışa bilmirdi işarətlə. Mərhum şeyx Muhammed Məhdi Hayri Məzəndaranı deyir, əsərində yazır, Sümmə əxazə biyədi Fatimə. Peyğəmbər qızı Zəhra salamullahi əleyhanın əlini tutdu, Fəvəzəəhə alə sədrihi təvilə, sinəsinə bastı. Bir uzun müddət, bir uzun vaxt, o bəzən görsən adamın başına bir iş gələndə, heç kimə deyə bilməyəndə, ona doğma olanı bir bağrına basır, bir hönkür-hönkür ağlayır. Qızı Zəhra salamullahi əleyhanın əlini qoydu sinəsinə. Fəzəəhə alə sədrihi təvilə, əlini sinəsində saxladı. Və əxəzə biyyədi Aliyin eyzən, bir az keçəndən sonra əmsoğlu Əliyinin əlini tutdu. Fə əraud əl kəlam, istədi nəsə desin, danışmaq istədi. Fə xanəqat hül əbərə, göz yaşlarından danışa bilmədi. Nəsə demək istədi, amma Ağa Rəsulullah danışa bilmədi. Fələm yəqdir əl əl kəlam, bir söz deyə bilmədi. Fəbəkət Fatimətü büka ən şədidə. Qızı Zəhra salamullahi əleyhanın əli Peyğəmbərin sinəsində, əmsoğlu Əliyinin də əli əlində. Amma göz yaşlarına qəhr olaraq, qərq olaraq bir söz deyə bilmədi. Və bir az keçdikdən sonra qızı Zəhra salamullahi əleyhə buyurdu, Ya Rəsuləllah, qəd qətə atə qəlbi. Və əhrəqtə kəbədili bu qayıqə ya seyyidən nəbiyyin. Ey Peyğəmbərlərin ağası, ey mənim hörmətli atam,
Sənin ağlamağın mənim ciyərimi parə-parə elədi. Sənin ağlamağına dözə bilmirəm. Nədən ağlayırsan deyə deyir, biraz keçdikdən sonra vərtəfəət əsvatuhum bilbuka Peyğəmbərdən səs gəlmədikdə hamısının o ağlar halda səsi ucaldı. Peyğəmbər gözlərini əbədiyyət səfərinə və bəət Fatimə və yədü Fatimə fi yədihi və zəəhə fi yədi Ali və qalə ya Əbəl Həsən hazihi və diətullah və rəsulihi Muhammedin indək. Son sözü bu oldu. Son sözü bu oldu ki, əmoğlu Əlican, qızım Zəhra salamullahı əleyha, sənə həm mənim, həm də Allahın əmanətidir. Qızımla müqayyət olasın. Və gözlərini yumaraq ahirət aləminə rehlət elədi. Allahdan diləyək, ta sözlər, kəlamlar çox, taqətim azaldı. Allah bu müsibəti, bu şəhadətin, rehlətin haqqında dediyimiz ayət-i şərifələri, bu hədisləri bizdən ali dərəcədə qəbul eləsin. Allah bizi dünya və uqbada Peyğəmbər və aldı Peyğəmbərdən ayrı salmasın. Allah bizləri çəkə bilmədiyimiz, taqətimiz yetə bilmədiyi imtihanlarla, sınaqlarla bizi imtihana, sınağa çəkməsin. Allah ölər ki, günədək bizi dini İslamda sabit qədəmlərdən qərar versin. Və dünyada Əhl-i Beyt əleyhimus salamların ziyarətini, ığbada şəfaətini bizlərə nəsib eləsin. Amin. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Atalarına, analarına səbri əyyubi kəramət eləsin. Amin. Qazilərimiz var aramızda, digər yerlərdə. Allah acil şifa inayət eləsin. Amin. Bu günlərdə bizim asayişimizi qoruyan rəşadətli ordumuz, müsəlləh əsgərlərimiz, biz Allah evində asuda ibadət edirik ailə övladlarımızın yanında. Amma onlar düşmənlə üzbəüz, hər səs gələndə düşmənin həmləsidir deyə ürəkləri səksəkədə olan qardaşlarımız, övladlarımız, balalarımız ki, bizi qoruyur Allahın onlara verdiyi hövl, güc, qüvvə ilə, Allah onları ağla gələr gəlməz xəta bəlalardan amanda saxlasın. Allah bir daha bizi xalq olaraq, millət olaraq müharibə ilə imtihana, sınağa çəkməsin. Allah bu günləri bir daha xalqımıza yaşatmasın. Heç bir valideyni əsgərlə, övladla imtihana, sınağa çəkməsin. Allah övladı olmayan, övlad arzusunda, həsrətində, intizarında olanlara oğul qız fərq eləməz, gözəl pay verməklə onları sevindirsin. Allah qəlbimizin dərinliyində hər ənin bir hacəti var. Bəzən elə hacətlər, dərdlər, qəmlər, qüssələr var ki, üzr istəyirəm, adam nə ailəyə deyə bilir, nə atıya deyə bilir, nə anıya deyə bilir, nə övlada deyə bilir. Nə ətrafında elə bir kəs tapmırsan ki, onun ruhiyyəsi, zərfiyyəti tutma o ola ki, onu qarşılaya və səninlə özü ilə daşıya və sənə dəstək ola. Ona görə Allah o qəlbimizin dərinliyində özünə agah olan qəm, qüssə, kədər, çətinlik, mənəvi, cismani, maddi, psixoloji, hər nədirsə Allah öz qüdrəti ilə, qadir adı ilə hər birimizə o işləri yerinə yetirməkdə, o çətinlikləri aşmaqda yardımcı olsun inşallah. Zəmanə imamı, ağamız imamı zəmanın zuhurunda təcil eləsin. Ağamızın o nazlı qəlbini bizlərdən razı qərar versin. Allah qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar eləsin. Ailələrimizi, övladlarımızı biri-birinə mehriban eləsin. Muhammed o ali Muhammedə bilxüsus zamanə imamı ağamız imamı zamanın zuhurunun təcilinə 3 ali Muhammedi sələvat zikr elə. Allahümme salli ala